Sağ ol. Bugünləri şəkildə görmüş olduğunuz çöp şiş çabab və ya lülə çabab da deyə bilərik. Hazırlanma qaydasını sizlərə təqdim edəcəm. İlk öncə onu deyim ki, kanalımda bu videoya baxırsınızsa, əgər abunə olub, videonu bəyənməyi unutmayın. İndi isə keçək ərzaqlarla tanış olaq. Bizə lazım olan ərzaqlar 400 qram yağlı maləti və ətin 4-də 1 hissəsi qədər quyruq, 3 orta boy soğan və ədviyyat olaraq duz, istiot və sarı kök. Sarı kökün faydalı olsun deyə vururuq, yəni vurmasanız da olar. Bilirsiniz ki, sarı kökün faydaları çoxdur. Hazırlanmağa soğanlarımızı ət çəkən maşından keçirməklə başlayırıq. Ət çəkəndən çəkdiyimiz soğanların suyunu süzüb, ətin üstünə əlavə edirik və quyruğu da əlavə edirik. Ədviyyatlarımızı da qatıb, yaxşıca xəmir yoğurar kimi yoğururuq. Çox yaxşı şəkildə yoğurmaq lazımdır. Əsas püf nöqtəsi də bunu qarışdırmaqdır. Haradasa 5-6 dəqiqə yaxşıca qarışdırırıq. Daha sonra 10 dəqiqə soyuducuda gözlədirik. Soyuducuda gözlətdiyimiz əti bu cür çöp şişlərə taxıb, bu şəkildə forma verib, bəzisini 2 hissəli etmişik. Siz nə cür istəyirsiniz, hazırlaya bilərsiniz. Bu hissəsində anam sağ olsun, mənə yardımcı oldu. Mən çöp şişlərim hazırdır. Bu ölçüdən 2 list çıxır və 180 dərəcədə öncədən isitdiyim sobada yaxşıca alt-üst qızarana kimi bişirdim. Yanına isə servis edərkən manqal salatı hazırladım. Bunu da ev şəraitində nə cür etmək lazımdır, çəkib göstərəcəm yaxın günlərdə inşallah. Buyurun, siz də hazırlayın, nuş edin. Öncədən hazırlayanlara nuş olsun. Kanalıma abunə olun, məni izləməyə davam edin. Sağ olun.